Xəbər verdiyimiz kimi xalq artisti Arif Quliyev vəfat edib. Bir yaz xəbər verir ki, məşhurlar sosial media hesabında Arif Quliyevlə bağlı paylaşımlar edərək ona rəhmət diləyiblər. Aparıcı Lalə Azərtaş Instagram hesabında sənətçi ilə fotosunu paylaşaraq, onu yaxından tanıyanlar yaxşı bilir həyat hekayesini başına gələnləri. İnsan güldürüldü, özü gülmədi. Allah rəhmət eləsin sözlərini yazıb.